belə yəmədilər dini cəmiyyəti. O qədər dedilər ki, din e, çox şeyə qadağan qoyur, çox şeyin haqqını tapdalayır. Əl-əl xüsus din İslam qadının haqqını tapdalayır. Diyan insanlara hərriətli fırrətli Allah təala göstərdi ki, bax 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 axırınız baş bə gəlib bura çıxacaq e, o azadlıq istəyənlər var. E, əl qatıblar özlərinə. Bax süzün yaratdığınız şəraitdəndir bu. Siz bulara şərait yaratdınız. Siz bulara o qədər azadlıq verdiniz, o qədər əxlaqlarını korruduz ki, indi bunu açıq aşkar eləmək istəyirlər. Siz elədiniz bunu, bunu İslam eləmədi. İslam necə qadının hüququnu taxtalaya bilər ki, ayetullahul üzma olasan, mürceə təqlid olasan, müftid olasan, gələsən cəmaat namazı qılmağa, anası evdədirsə ki, gözucu vermirəm, baxılıb oturacaq. İxtiyar yoxdur. Gəlmi o nosuc olsun vermək. Budur İslamın qadın hüququnun təftəması. Həmişə təhrif elədilər, həmişə nəfsan istəklərinin üstündə bir dənə qərarlar verdilər. Sonra həmen o səf tikdikləri bina öz başlarını usurdu nəhayətə. Və bu gün gördüyümüz hadisələrin əksəriyyəti bələdiyyə O qədər oturduğu bu doğağı kəsdilər ki indi vəziyyətlər yaxşıdır.